dəfə baytarlıq xidməti və bu sahədə görülən işlərdən danışacağıq. Əsas vəzifələrdən biri sahibkarla fermer arasında şəffaflığın yaradılması, səmərəli, keyfiyyətli xidmətin göstərilməsi. Baytarlıqda dövlət-özəl əməkdaşlığı. Fermer yaxud sahibkar özü də fərdi baytarlıq xidmətinə müraciət edə bilər. Həkimlərin siyahısı vardır. Oradan siyahıdan siz istədiyiniz həkimi götürüb müraciət edə bilərsiniz. Real TV-nin efirində zəhmətkeşlərin verilişi başladı. Fermerin real dostuna baxırsınız. Qeyd edelim ki, bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi, qısa desək, AKİA-nın dəstəyindən təqdim olunur. Əsas mövzuya keçməzdən əvvəl Aqro xəbərləri izləyək. Tərəvəzçilik Elmi Tədqiqat İnstitutunda 2022-ci ildə ümumilikdə 302 pomidor, xiyar, şirin biber, badımcan və kahı sortunun nümunəsi qiymətləndirilib. Qiymətləndirmə nəticəsində 4 pomidor, 5 xiyar, 10 şirin biber, 4 badımcan və 3 kahı sortunun nümunəsi seleksiya üçün ən yaxşı donor seçilib. Seçilmiş nümunələr seleksiya işlərinin aparılmasında istifadə olunacaq. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən 4-5 mart tarixlərində paytaxtda kənddən şəhərə həftə sonu yarmarkaları təşkil olunacaq. Yarmarkaların əsas məqsədi yerli fermerlər üçün alternativ satış kanalı yaratmaq, eyni zamanda şəhər sakinlərini təbii, yerli və sağlam kənd məhsulları ilə dolğun şəkildə təmin etməkdir. Bu dəfəki yarmarkalarda 50 regiondan 72 fermer iştirak edəcək. Fermerlər 80-dən artıq çeşiddə yerli kənd təsərrüfatı və qida məhsullarını satışa çıxaracaqlar. Yarmarkada satışa çıxarılan məhsulların keyfiyyətinə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi nəzarət edəcək. Belə ki, vətəndaşlar məhsulların keyfiyyət göstəriciləri ilə tanış olmaq üçün yarmarka ərazisində fəaliyyət göstərən səyyar qida laboratoriyasının xidmətlərindən faydalana bilərlər. Qeyd edək ki, yarmarkalar fermerlər üçün tamamilə ödənişsiz şəkildə təşkil olunur. Fermerlər piştaxta, tərəzi, soyuducu və digər lazımi ləvazimat və avadanlıqlarla ödənişsiz şəkildə təmin olunurlar. Həmçinin məhsulların daşınmasında çətinlik çəkən fermerlərə logistik dəstək göstərilərək məhsulları təsərrüfatlarından birbaşa yarmarka keçirilən ünvanlara qədər daşınır. Kənddən şəhərə həftə sonu yarmarkaları bu ünvanlarda təşkil olunacaq. Nərimanov rayonu Fətəli Xan Xoyski küçəsi 5, Binəqədi rayonu Süleyman Sani Axundov küçəsi 5B. Verilişimiz davam edir. Fermerin real dostuna baxırsınız, əziz fermerlər. Ekranlara daha yaxın əyləşməyinizi tövsiyə edirəm, çünki bu dəfə də hər zaman olduğu kimi sizin üçün maraqlı və aktual bir mövzudan danışacağıq. Bugünkü mövzumuz heyvan sağlamlığıdır və heyvan sağlamlığında baytarlıq xidmətinin roludur. Bu sahədə hansı işlər görülür, nə kimi yeniliklər var, nə kimi islahatlar həyata keçirilir? Bax, bu məsələ ilə bağlı danışmaq üçün Aqrar Xidmətlər Agentliyinin sədr müavini Eldar Həsənov buradadır. Eldar müəllim, mən sizi salamlayıram, fermerlərin görüşünə xoş gəlmişsiniz. Çox sağ olun. Eldar müəllim, baxın, elə qeyd elədiyim mövzu heyvan sağlamlığında baytarlıq xidmətində olur. Son günlər çox aktualdır. Hətta bizə də bu mövzu ilə bağlı müxtəlif müraciətlər olur. Elə məsələnin də aktuallığını nəzərə alaraq düşündük ki, sizlə fermerləri maraqlandıran bütün sualların cavabını cavablandıraq. Gəlin başlayaq ondan ki, ölkəmizdə baytarlıq xidmətinin quruluşu hansı formada, necədir? Buyurun. Azərbaycan Respublikasında baytarlıq təbabəti haqqında qanunumuz 2005-ci ildə qəbul edilmişdir və həmən qanunda baytarlıq xidməti dövlət və qeyri-dövlət xidmətləri kimi quruluşa malik olmaqla bölünmüşdür. Bildirməliyəm ki, dövlət baytarlıq xidməti dövlət siyasətinin baytarlıq sahəsində həyata keçirməklə heyvanların sağlamlığının qorunması, heyvandarlıqda məhsuldarlığın artırılması, əhali və insanlar üçün xüsusi təhlükəli xəstəliklərin qarşısının və yayılmasının alınmasında tənzimləyici funksiyanı yerinə yetirir. Qeyri-dövlət baytarlıq xidmətlərinə isə xüsusilə fərdi baytarlıq fəaliyyəti ilə məşğul olan mütəxəssislər, digər isə özəl baytarlıq fəaliyyətlə məşğul olan mütəxəssislər aiddir ki, bunlar da tam bir-birindən fərqlənir. Belə ki, fərdi baytarlıq praktikası ilə məşğul olan mütəxəssislərimiz hüquqi şəxs yaratmadan fəaliyyətlərini davam etdirirlər. Özəl yəni, fiziki şəxs kimi? Bəli, fiziki şəxs kimi. Özəl baytarlarımız isə litensiyalar və icazələr haqqında qanuna uyğun olaraq öz fəaliyyətlərini həyata keçirirlər. Özəl baytarlar eyni zamanda kliniki, baytarlıq klinikası, baytarlıq kabineti, baytarlıq hospitalı kimi belə bir formatda öz işlərini qura bilirlər.
Yaxşı, bu baytarlıq xidmətində dövlət özəl əməkdaşlığı hansı formada tənzimlənir? Maraqlıdır. Ölkəmizdə hal-hazırda dövlət özəl baytarlıq əməkdaşlığı cənab prezidentin 998 sayılı fərmanı ilə tənzimlənir ki, artıq 2021-ci ildən etibarən ölkəmizdə fərdi baytarlıq fəaliyyətlə məşğul olan əməkdaşlarımız iş prinsiplərini qurmuşdular və burada bizim məqsədlərimiz nəinki fərdi baytarlıq fəaliyyətinin yaradılması, eyni zamanda baytarlıq xidmətində göstərəcək işlərinin səmərəliliyinin və keyfiyyətinin artırılmasıdır. Dövlət tərəfindən ilk dəfə olaraq bu xidmət yaradıldıqdan həmən sahədə məşğul olan əməkdaşlarımız üçün bütün maddi texniki təchizat bazası təmin edilmişdir. Eyni zamanda KOBİ tərəfindən əməkdaşlarımıza xüsusi təlimlər keçilərək biznesin idarə edilməsi, vergi ödəciliyi, hesabatçılığın təşkil edilməsi və digər biznes sahəsi üzrə təlimlər həyata keçirilmişdir. Eyni zamanda Nazirliyin Aqrar Xidmətlər Agentliyinin təlim mərkəzi tərəfindən əməkdaşlarımızda xəstəliklərin qarşısının alınması, yeni yaranmış xəstəlik ocaqlarından mübarizə, yeni nəsil preparatlarından istifadə qaydaları barəsində təlimlər keçirilir və davam etdirilir. Mütəmadi mütəmadi davam etdirilir və eyni zamanda bildiyiniz kimi Üsullər İttifaqı tərəfindən burada FAO, Ümumdünə Heyvan Sağlamlıq Təşkilatı, Ümumdünə Səhiyyə Təşkilatından tərəfindən bir qərar qəbul edilmişdir ki, heyvandarlıqda da antibiotiklərdən istifadə minimallaşdırılsın. Bu sahədə də biz öz maarifləndirmə işlərimizi davam etdiririk. Çox gözəl. Bəs amma maraqlıdır ki, indi fermerlər əminəm ki, ekran qarşısında əyləşiblər və bu sualı sizə verməyimi istəyəcəklər. Bəzi fermerlər müəyyən məqamlarda düşünürlər və yaxud da belə onlarda məlumat olur ki, bütün xəstəliklərin müalicəsi və yaxud da müayinəsi ilə bağlı məsələlər yalnız belə deyək də dövlət baytarlıq xidməti tərəfindən, yəni dövlət hesabına belə desək, sadə dillə desək, qarşılanır. Bu belədirmi? Ümumiyyətlə bu proses necə tənzimlənir? Misal üçün mən İmişlinin hər hansı bir kəndində yaşayıram. Fermer təsərrüfatında qoyunlara və yaxud da quzulara xəstəlik yayılıb. Hansısa bir xəstəlik. Həmin anda nə etməliyəm? Hansı formada, hansı xəstəliklər öncədən peyvəndlənir? Hansı xəstəliklərin müalicəsi və yaxud da müayinəsi üçün onlar özəl baytarlara müraciət eləməlidir? Bu, istəyərdim bu incə xətti izah edək. Bildirməliyəm ki, artıq bizim ölkəmizdə də fərdi baytarlıq fəaliyyətlə məşğul olmaq praktikası həyata keçirilən gündən dövlət büdcəsindən maliyyələşən xüsusi təhlükəli xəstəliklərin siyahısı müəyyən edilmişdir. Həmin xəstəliklərə qarşı aparacaq bütün profilaktik vaksinasiya tədbirləri dövlət büdcəsindən maliyyələşir və xidmət haqqı olaraq baytar həkimlərin gördükləri işə uyğun ödənilir və bu xidmət haqqı sahibkarlar tərəfindən alınmır. Yəni fermer ödəmir. Heç bir qəpik mənat bir fermer ödəmir. O xəstəliklərin bir siyahısı var mı? Əlbəttə var. Nazirlər Kabinetinin 65 sayılı qərarı ilə təsdiq edilmişdir və burada mən hətta bu xəstəliklərin bir neçəsinin adını da sadalayardım ki, məsələn, iri və xırda buynuzlu heyvanlarda brusiloz xəstəliyinə qarşı, iri və xırda buynuzlu heyvanlarda dabaq xəstəliyinə qarşı, iri və xırda buynuzlu heyvanlarda donuzlarda, tək dırnaqlı heyvanlarda qara yara xəstəliyinə qarşı, qoyunların çiçək xəstəliyinə qarşı, atların rinopneumoniya qrip xəstəliyinə qarşı, itlərdə quduzluq xəstəliyinə qarşı aparılan bütün profilaktik tədbirlər dövlət büdcəsindən maliyyələşir və həkimlərin xidmət haqları dövlət tərəfindən ödənilir. Profilaktik, yəni peyvəndlənmə? Bəli, vaksinasiya prosesləri, bu xüsusi təhlükəli xəstəliklər bizim dövlətimiz tərəfindən maliyyələşdirilərək əmək haqqı ödənilir. Mən qeyd etməliyəm ki, artıq əvvəllər biz baytarlıq xidməti göstərərkən, dövlət baytarlıq xidməti göstərərkən, əmək müqaviləsi bağlanırdı. Artıq əmək müqaviləsi yoxdur, xidməti müqavilə bağlanır və o xidməti müqavilədə birbaşa baytar həkimlərinin vəzifə və hüquqları göstərilir. Və bizim ölkəmizdə artıq yeni çağırışlara uyğun olaraq baytarlıq xidməti yaratmışdır və hər bir sahibkar sərbəst olaraq istədiyi baytar həkimindən müqavilə əsasından razılaşma yolundan öz heyvanlarının müalicəsini, profilaktikasını və digər tədbirlərini həyata keçirə bilər. Digər xəstəliklər isə hansı qaydada tənzimlənir? Nazirlər Kabinetinin 178 sayılı qərarı vardır ki, həmin bu qərarla digər baytarlıq xidmətləri və digər xəstəliklərə qarşı aparılacaq müayinələr, qan nümunələrinin alınması, patoloji materiallərin götürülməsi və həmin orada ödəniləcək haqlar
sahibkarlar tərəfindən ödənəcək haqlar birbaşa təsbit edilmişdir. Və sahibkar da bugün bilməlidir ki, artıq o insan həkimə müraciət etdiyi kimi öncədən baytar həkiminə müraciət etməlidir, problemlərini deməlidir. Yalnız o vaxt yox ki, artıq heyvan ölür, yaxud heyvanın başında bir xəstəlik problemi baş veribdir və gəlib baytar həkimi axtarır. Bugün baytar həkimi sərbəstdir. Və bunun sərbəstliyi də ondadır ki, o hüquq və vəzifələri əsasında hər bir sahibkara xidmət göstərə bilər. Əgər sizin bayaq verdiyiniz suala cavab istəyirsinizsə, bugün məsələ İmişli rayonunda bir heyvanda sizin xəstəlik baş verirsə, siz ərazi xidməti üzrə orada fərdi baytarla məşğul olan istənilən baytar həkimi seçə bilərsiniz. O sizin öz istəyinizdən asılıdır. Yaxud da ki, yenə bizim dövlət baytarlıq rayonlarda heyvan sağlamlıq baytar xidməti mərkəzləri idarələri var ki, orada fərdi baytarlıq məşğul olan həkimlərin siyahısı vardır. Oradan siyahıdan siz istədiyiniz həkimi götürüb müraciət edə bilərsiniz. Mən xüsusilə qeyd etmək istəyirəm ki, artıq cəmiyyətimizdə bu baytar həkimlərinə qarşı münasibət dəyişməlidir. Bu gün bizim əsas vəzifələrdən biri nədir? Yerlərdə sahibkarla fermer arasında şəffaflığın yaradılması, eyni zamanda baytar həkimlərin hüquqlarının qorunması, paralel olaraq sahibkarlara səmərəli, keyfiyyətli xidmətin göstərilməsi. Əgər bugün baytar həkimin hər hansı bir təsərrüfata getməsi üçün müəyyən yol qət etməlidirsə və onun avtomaşını yoxdursa, əlbəttə ki, sahibkar ona təminat verməlidir, onu gətirməlidir, aparmalıdır və həkimin üçün mütləq şərait yaradılmalıdır. Bəzən elə olur ki, həkimlər gedir təsərrüfata və sahibkar kənara çəkilərək hər şeyi atır həkimin üzərinə. Yəni, elə bir heyvan növləri var ki, xəstəliklər var ki, orada əlbəttə ki, müvafiq sanitariya qiqiyinə, baytara sanitariya tədbirlərinə rəyət olmalıdır. Və baxdıqda gördükdə ki, buna rəyət olunmur. Baytar həkim bunun iradını bildirəndə baytar həkimi böhtən atmaq yaxud onu orada hər hansı bir formada öz vəzifə borcunun yerinə yetirilməməsində günahlandırmaq düzgün deyildi. Bugün hər bir sahibkar, hər bir fermer, ailə kəndli fermer təsərrüfatı bilməlidir ki, artıq Azərbaycan Respublikasında fərdi və özəl baytarlıq xidməti təşkil edilmişdir. Əlavə olaraq. Bəli. Yəni, dövlətin dəstək verdiyi və öncədən vaksinasiya, peyvəndlənmə, yəni pulsuz da belə deyək, sadə pulsuz deyək, dövlət hesabına maliyyələşən o xəstəliklərdən əlavə, sadə yekun olaraq bu məsələyə, digər xəstəliklərin müalicəsi, müayinəsi, profilaktikası zamanı fermerlər fərdi və özəl baytarlara müraciət edə bilərlər ki, bunu da etsələr daha yaxşı olar. Əlbəttə ki, əlbəttə ki. Çünki burada yenə deyirəm ki, artıq sahibkar özü seçə bilər ki, mən hansı baytar həkiminə müraciət edirəm. Və bu eyni zamanda bilirsiniz, bazar iqtisadiyyatıdır. Bəli. Bazar iqtisadiyyatı öz növbəsində rəqabət qabiliyyət deyən bir meyarı özündə formalaşdırmışdır. Bugün savadlı, bacarıqlı, təcrübəli həkimlərdən əlbəttə ki, sahibkar istifadə etməyə çalışacaqdır ki, onun heyvanda heç bir problem olmasın, xəstəlik baş verməsin, vaxtında qarşısı alınmasın. Mən qeyd etməliyəm ki, biz profilaktik vaksinasiya tədbirlərini aparmamışdan öncədən fərdi baytarlıq həkimləri tərəfindən xidməti ərazilərində sahibkarlar məlumatlandırılır. Yəni ki, hər hansı bir müddətdə, tutaq ki, qara yara xəstəliyinə qarşı iri buzda heyvanlarda vaksinasiya aparacaq. Bu işdə biz əlbəttə yerli icra hakimiyyəti orqanları, bələdiyyələr dəstək olur və onların xətti ilə əhalidə həm maarifləndirmə işini aparırıq. Və öncədən məlumatlandırırıq. Məlumat veririk ki, fevral ayının filan tarixindən, filan tarixinə kimi bu kənddə bu xəstəliyə qarşı tədbirlər aparacaq. Əlbəttə ki, bu keçid dövründə müəyyən bizim boşluqlarımız ola bilər. Biz çalışırıq həmin boşluqları müəyyən etməklə paralel olaraq onların aradan qaldırması, səmərəlin təşkilində, keyfiyyətin artırılmasında öz təkliflərimizi verək. Təşəkkür edirəm. Çox sağ olun. Vacib məsələlərə məncə aydınlıq gətirdiyi bu məqamda. Davam edəcək. Yeni qoşulanlar üçün qeyd edəyim ki, biz heyvan sağlamlığında baytarlıq xidmətinin rolundan danışırıq. Bu sahədə islahatlar, yeniliklər nədən ibarətdir? Qonağım isə Aqrar Xidmətlər Agentliyinin sədr müavini Eldar Həsənovdur. Eldar müəllim, verilişimizin ənənəsi var. Sualları yalnız mən vermirəm, verilişə müxtəlif suallar daxil olur. İcazənizlə indi fermerdən gələn suallardan birini səsləndirim, cavablandıraq, sonra davam edərik. Eldar müəllim, deməli bizə Vasif Əliyev adlı bir şəxs, bir fermerimiz Sabirabad rayonundan yazıb ki, salam, mənə maraqlıdır, heyvandarlıq təsərrüfatı qurmaq istəyirəm. Ölkədə bu sahədə, yəni heyvan xəstəliklərindən daha çox hansılar yayılıb və o təsərrüfatı qurmazdan öncə mən hansı tədbirləri görsəm yaxşı olar? Məncə
yaxşı sualdır. Fermer artıq indidən işini bilmək istəyir, belə deyək də, büdcəsini və digər məsələləri, eyni zamanda xəstəliklərlə öncədən yəni, xəbərdar olmaq istəyir. Azərbaycan Respublikasında bilirsiniz, təbii iqlim coğrafi şəraiti tam fərqlidir və bizim hər bir regionumuzun özünə məxsus iqlim şəraiti vardır. Buna da uyğun xəstəliklərin endemik formaları vardır. Məsələn, Sabirabad rayonu üçün mən deyərdim ki, qara yaradı, tabaq xəstəliyidir, iri bonzi heyvanlarda endemik bir ərazi salır. Ona görə təsərrüfat yaratmamışdan öncə... Yəni o bölgəyə məxsusdur. Bəli, o bölgə, o rayonun bizim Aran bölgədə daha çox yayılır. Aran bölgəsimiz üçün çox endemik bir xəstəlikdir. Və ona görə o ilk növbədə heyvanı aldıqdan sonra, təsərrüfatı yaratdıqdan sonra məhz bu xəstəliklərə qarşı profilaktik vaksinasiyanı vaxtında düzgün aparmasını təmin etməlidir. İkinci bir məsələ, əgər xəstəliklərin qarşısını almaq istəyirsə, o heyvanın sağlamlığına hər an diqqət yetirməlidir. Heyvan sağlamlığı deyikdə artıq bizdə Ümumdünya Heyvan Sağlamlığı Təşkilatında yeni bir termin də əmələ gəlmişdir. Heyvanların difahının qorunması. Burada hansı meyarlar özünü əks etdirir? Heyvanın saxlanması, bəslənməsi, daşınması, kəsimə qədər olan dövrdə onun qulluq, yəni baytarlıq xidmətinin və zootexniki qiymətlərin qulluğudur. Əgər bu kontekstdə fermerimiz bu işlərə əməl edərsə, düşünürəm ki, o təsərrüfatı səmərəli olacaqdır. Xüsusilə qeyd eləmək istəyirəm ki, saxlama şəraiti, heyvanın saxlanan tövləsi yaxud da ferma düzgün işıqlandırılmalı, havalandırılmalı, yem bazası təmin edilməlidir. Mütəmadi yəqin ki, dezinfeksiya olmalıdır. Mövsümü olaraq, çünki bayaq da qeyd elədim ki, Azərbaycan təbii iqlim şəraitinə görə uyğun olaraq bizim mövsümü xəstəliklər var. Bu xəstəliklərin qarşısını almaqdasa ən gözəl vasitəmiz dezinfeksiya vasitələridir. Vaxtında dezinfeksiya vasitələrindən istifadə etməklə, tədbirləri aparmaqla xəstəlik türəcələrini demək olar ki, zərərsizləşdirmiş hesab etməkdir. Biz hal-hazırda elə kadrlarda prosesi görürük. Yəqin ki, bu, bax, iri boynuzlu heyvanların saxlanıldığı tövlənin dezinfeksiya olunması prosesidir, düzdürmü? Bəli, mən bilmək istəyərdim, bax, bu prosesi fermerlər, yəni bax, bu xidmətləri hardan alırlar, kimlərə müraciət edirlər, daimlər və yaxud da digər qurumlar bunlarla bağlı və yaxud da bunlar da özəldir. Yəni, insanlar kimi səsə müraciət edə bilərmi? Yəni, sərbəstdirlər yəqin ki. Deməli, bizim fərdi baytarlıq xidməti ilə məşğul olan baytarlıq mütəxəssislərimizə də dövlət tərəfindən təchizat olunan üçün xüsusi aparatlar, dezinfeksiya aparatlar vermişdir. Çünki bəzi hallarda elə olur ki, qabaqlayıcı tədbir görülməsi üçün çevik hərəkət etmək lazımdır. Dərhal hərəkət etmək lazımdır. Digər tərəfdən bizim qeyd etmə rayon şəhər baytarlıq heyvan sağlamlığı baytarlıq xidmətləri mərkəzimizdə xüsusi dezinfeksiya dəstələri fəaliyyət göstərirlər. Onlar bütün regionlarda var. Bütün regionlarımızda var. İstənilən bir vaxtda müraciət edərək və bizim əməkdaşlar hansı və nə üçün əraziyə gedir, hansı təsərrüfatda, hansı işi görəcəklər, ona öncədən bilməlidir. Çünki istifadə edilən preparatların hər birinin özünün xüsusiyyətləri vardır. Həmin xüsusiyyətlərdən də və onların istifadə edilən dozaları düzgün tətbiq edilməlidir. Təbii ki, və mən isə onu da qeyd etməliyəm ki, hal-hazırda biz xüsusi təhlükəli xəstəliklərə qarşı peyvəntləmə, vaksinasiya işləri apararkən ətraf mühitin çirklənməsinin qarşısını almaq üçün, eyni zamanda havada vurmamaq üçün həmin dezinfeksiya preparatlarından istifadə olaraq tətbiq edirik. Bu da pulsuzdur. Yəni pulsuz, dövlət hesabı. Bəli, bəli, pulsuz dövlət tərəfindən vaksinasiyadan sonra bu dezinfeksiya işlərini aparırıq. Ancaq digər xəstəliklərin qarşısını alması, mövsümü xəstəliklərin qarşısını almaq üçün əlbəttə bu baytarlıq xidmətləri haqqına aiddir və ona da uyğun həyata keçilməlidir. Onların da yəqin ki, bəlli bir press kurantları, yəni qiymətləri var, yəni o da tənzimlənir, düzdürmü? Və ödəniş məsələləri orada fərdi olaraq fermer, sahibkar və həmin deyək ki, baytarlar arasında razılaşdırılır. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 178 sahili qərarı ilə baytarlıq xidmətləri haqqında preskuran təsdiq edilmişdir. Hər bir sahibkar onunla həm e-qanun azdan, yaxud da ki, Nazirlər Kabinetinin saytlarından, yaxud da bizim heyvan sağlamlığı və baytarlıq xidmətləri rayon bölmələrindən əldə edə bilərlər. Və həmin xidmətlər əsasında da baytar həkimin gördüyü üçün əmək haqqısını ödəyə bilərlər. Mən qeyd etməliyəm ki, artıq bizim fərdi baytarlıq fəaliyyətlə məşğul olan əməkdaşlarımızın bank hesabları da var. Sahibkar əgər istəsə, onun bank hesabına görmüş xidmətin pulunu keçirə bilər. Yəni, belə deyək də, lordilə desə, əl-bəl ödəniş etmədən bəli, hesabına köçürə bilərlər. Çünki onlar hamısı vergi ödəyicilərdir, onların bank hesabı var və onlar vergi xidmətlərinin hesabatları verirlər və bu baxımdan da düşünürəm ki, bu bir növ şəffaflığın yaranmasına böyük bir tövbə verir. Təşəkkür, doğrudur. Yaxşı, baytarlıq xidmətinin inkişafına töhfə verəcək hansı yeniliklər, bəlkə innovativ yeniliklər, hansı
islahatlar yaxın gələcək üçün planda var və Kənd Təsərrüfatı Nazirliyi olaraq, eyni zamanda elə sizin də çalışdığınız Aqrar Xidmətlər Agentliyi olaraq hansı planları qarşıya məqsəd kimi qoymuşsunuz yaxın gələcək üçün? Beynəlxalq təcrübələr göstərir ki, inkişaf etmiş və inkişaf etməkdə olan ölkələrdə xüsusi baytarlıq xidmətlərinin qorunması üçün baytar həkimlərinin sosial hüquqlarının qorunmasının statutar orqanlar yaradılmışdır. Nə məsələ, deməkdir bu maraqlı? Bu statutar orqanlar, məsələ, biz düşünürük gələcədə bir baytarlıq palatası yaradılsın. Aha. Bu baytarlıq palatası həm sahibkarla, həm baytar həkimi arasında münasibətləri tənzimləyəcək, qanunvericilik aqlarına müvafiq dəyişiklik edilməsi üçün təkliflər verəcək, eyni zamanda baytar həkimin sosial müdafiəsini təmin edəcəkdir. Və hüquqi baza demək olar ki, onlar tərəfindən tənzimlənərək dövlətə müvafiq təkliflər verib və qanunu təhkimləşdirməsini həyata keçirəcəklər. Hal-hazırda biz bu sahədə müvafiq ölkələrin təcrübələrini öyrənirik. Və öyrəndikdən sonra, beynəlxalq təcrübəni öyrəndikdən sonra müvafiq təkliflərlə yəqin ki, Kənd Təsərrüfatı Nazirliyi tərəfindən hökumətə təqdim ediləcəkdir. Ancaq bunun üçün böyük bir müddət lazımdır. Çünki biz artıq cəmi 2 ildir keçmişik özəl baytarlıq xidmətinə, fərdi baytarlıq xidmətinə və qeyd elədiyim kimi müəyyən orada çatışmamazlıqlar, hansı ki bizim üçün boşluqlar və onları biz müəyyən etməklə həmən yaradılan baytarlıq palatasında onların aradan götürülməsi üçün istiqamətlərimizi müəyyən edəcəyik ki. Və burada yenə deyirəm, bugün cəmiyyət artıq bir mənalı şəkildə müəyyən etməlidir ki, Azərbaycan Respublikasında dövlət özəl baytarlıq xidməti fəaliyyət göstərir. Bəli. Və hər bir baytar sərbəst öz fəaliyyətini davam etdirir, qanunvericiliyə uyğun. Və fermerlər də onlara sərbəst şəkildə müraciət edə bilərlər. Bəli. Və qanun çərçivəsində, qanunvericilik çərçivəsində əgər bu xidmət, bu xəstəlik ödənişlidirsə, onun ödənişini ödəməlidirlər və öz, belə deyək də, təsərrüfatlarını xəstəlikdən xilas eləməlidirlər. Tamamilə razıyam. Çünki bəzən düşünürdülər ki, əvvəllər bütün xidmətlər dövlət tərəfindən ödənir, onun vəsaiti dövlət. Artıq elə deyil. Çünki bu rəqabət qabiliyyətlikdir və gələcək nəsilsündə bu bizi örnəkdir ki, artıq bildiyiniz kimi bizim baytarlıq xidmətində fəaliyyət göstərən orta nəslinin yaş həddi 50-55-dir. Gənc nəslin gəlməsi üçün bir stimulyasiya lazımdır. Və artıq bizim təhlillər göstərir ki, son 1-2 il ərzində əgər baytar həkimi 300-400 manat əmək haqqı alırsa, fərdi baytarlıq fəaliyyətinə məşğul olunursa, bu 3-4 dəfə artıqdır. Bu da onun sosial vəziyyətini yaxşılaşdırır və digər onun təminatını təmin edir. Özü üçün də motivasiyadır ki, bu sahədə qalsın, işləsin. Bəli, bəli. Motivasiyadır eyni zamandadır ki, o bizim apardığımız islahatlar hamısı onların müdafiəsinə və sahibkarların müdafiəsinə yönəlmiş bir istiqamətdir. Və həm də rəqabət yaranır burada. Daha yaxşı, daha peşəkar baytar həkimlər daha çox təbii ki, belə deyək də, tələbat yaranır. Bəli. Sadə dildə desək. Hətta mən qeyd edim ki, baytarlıq ixtisası üzrə, eyni zamanda Kənd Təsərrüfatının digər ixtisasları üzrə kadr məsələlərinin hazırlanmasında Kənd Təsərrüfatı Nazirliyi tərəfindən sonradan çox planlı işlər həyata keçirilir. Hətta beynəlxalq aləmdə magistr, bakalavr ixtisası üzrə bu ixtisaslar, Kənd Təsərrüfatı sahəsinin ixtisasları üzrə mütəxəssislər hazırlanır. Əlbəttə ki, onlar vətənə döndükdən sonra belə bir yeniliklər gördükdən sonra müqayisə etdikdə görəcəklər ki, bizim vətəndə də artıq fərdi baytarlıq xidməti var, özəl baytarlıq xidməti var, dövlət nəzarəti baytarlıq xidmətləri var və o bu işdə öz bilik və bacarıqlarını əsirgəməyəcəklər. Eldar müəllim, mən sizə minnətdaram. Çox sağ olun ki, gəldiniz, ətraflı və dəqiq məlumat verdiniz. İşlərinizdə uğurlar. Hər birinizə can sağlığı, uğurlar arzu edirəm. Çox sağ olun, minnətdaram sizə. Dəyərli dostlar, əziz fermerlər, bax bu dəfə də verilişimizdə sizin üçün vacib, aktual və düşünürəm ki, lazımi məsələlərə toxunduq. Baytarlıqdan danışdıq, heyvan sağlamlığında baytarlıq xidmətinin rolundan söhbət açdıq. Çalışın ki, ümumiyyətlə, təsərrüfatınızda hər hansı bir xəstəlik yarananda onu yaranmazdan əvvəl həll etməyə çalışın və mütləq şəkildə mütəxəssislərə müraciət edin. Bunun üçün də dövlət və xüsusən də Kənd Təsərrüfatı Nazirliyi sizin yanınızdadır. Müvafiq qurumlara hər zaman müraciət edə bilərsiniz. Suallarınız olanda isə eyni zamanda 1652 çağrı mərkəzinə zəng edə bilərsiniz. Bu, Kənd Təsərrüfatı Nazirliyinin çağrı mərkəzinin nömrəsidir. Vaxt bitdi bu həftəlik. Gələn həftənin eyni günü, eyni saatda Real TV-də Fermerin Real Dostunu da izləməyi unutmayın. Hələlik.